Tanrı adında koyublar ki, boş tranzit maşın Azərbaycan Respublikasında keçə bilməz. May ayının 26-sından Rusiya-Azərbaycan sərhəd keçid məntəqəsində saxlanılan sürücülər Azərbaycan tərəfinin onların yüksüz tranzit yük maşınlarını ölkə ərazisinə buraxmadığını bildirir. Günlərdir keçid məntəqəsində qalan sürücülər onlara yaradılan maniyənin anlamsız olduğunu bildirirlər. Azərbaycanla Rusiya sərhədinin arasında bax bu gördüyünüz bir iki maşın 3 4 qabaqdakı 5 10 da qabağındakı 6 maşın ən azından deməli bu günə qədər 26-sından bu maşınların hamısı burada dayanıb tranzit maşınlardır. Adını da qoyublar ki boş tranzit maşın Azərbaycan Respublikasında keçə bilməz. Bəli. Tranzit olsa ancaq belində yük olmalıdır. İndi bu cəmaat burada nə almalıdır? Bu tiqaza necə yük olacaq? Hələ mən yaxşı bu günləri gəlibdir həmişə. Bə 26-sından gələn vətəndaş. Tiqaza necə yük olmalıdır bu tiqaza? Buna qardaş bu tiqaza. Buna necə yük olmalıdır? Bilmirəm valla. Baba bu da cəmaatın yaşadığı şərait. Dolandığı şərait. Bak bu insanlar açsız şəraitdə. Magazin var burada nə bir şey. Bura Azərbaycanın gömrüyüdür. Hansı ki bizi oradan dala qaytardılar. Bak görünür burada. Qoymadılar keçməyə. Maşını heç içəri buraxmadılar. Netrakasına qoymadı. Bu da Rusun gömrüyüdür. Qovdu Rusun netrakasına. İndi deyir gediniz qayıdın ya Rusiyətə dala ya da dayanın burada. Dayanmışıq burada nə halımıza ziyan var, nə halımızdan xəbər olan var. Nə yeyirik, nə içirik, nə ayırırıq onu bir dənə Allaha qalıb. Bak bu da bizim yaşadığımız şərait. Bir yerdəki zil bir zat hamısı heç nə.